Salam əziz dostlar, əziz qardaşlar. Allahın salamı olsun sizə. Gözəl dost haqqında ki, hürmətinizi əziyəcəm qulaq asın. Doğrudan da həyatda gözəl dost tapmaq çox çətindir. Biz həmcə çatmıq ki, vəfalı dost tapaq. Özümüzə yaxşı dostlar, salam verək, yaxşı dostlardan salam alaq. Çox dostlarımız var ki, ən yüksək kürsülərdə əyləşiblər, vəzifə sahib edirlər. Amma bu gündə bizi atırlar. Bağ Vəziroğlu var, hamımızın tanıdığımız Bağ Vəziroğlu yazır ki, axtar dolan dünyanın, dostdan şirin şeyhanın, dost yaxşı gündə yox, çətin gündə tanım. Bel bağlamaz sən yadan, dar gündə verər badan, yaxşı dostlar qalacaq, ancaq bu dünyadan. Dost minazı diləkdir, dost öynən ürəkdir, dost olmayan insan axınaya gərəkdir. Gəlin gəlinə dostlar. Mənim sizə sözüm var. Allah var eləsin bütün dostlar. Eşq olsun yaxşı dostlarım. Bəşər tarixində dünyada iki böyük şəxsiyyətlər olub. Cəlaləddin Rumi, Şəms Təbrizi. İkisi də övliyə olublar. Yaxın dost olublar ki, onların dostluğundan tarix çox qədim və bütün türk dünyasını yayılıb ki, insan bizə dost ola bilər. Deyirlər, günlərin biri günündə Şəms Təbrizi Cəlaləddin Rumi'dən küsüb gedir, bir daha geri qayıdır. Mövnalə Cəlaləddin Rumi ömür gününü dostunu axtarmağa sərf eləyir. Şəms Təbrizi axtarır, aylar ötür, illər dönür, Şəms Təbrizdən xəbər gəlmir. Bir gün bir nəfər Cəlaləddin Rumi'nin qapısını döyür, açır, girir evinə. Mən sənin dostun Şəms Təbrizini görmüşəm. Bir harada görmüşsən, bir Suriyada bazarın yaxınlığında. Suriyada bir bazarın yaxınlığında. Deyir təsir ilə, necə gördün? Deyir, söhbət edirdi, ətrafında cəmaat yerləşmişdi. Vəsiyyətnamələr deyirdi, şeirlər deyirdi. Öyüdlər verirdi. Cəlaləddin Rumi sevindiyindən qızıldan olan toxunmuş kürkünü olur. Götürür, xəbər gətirənə verir. Xəbər gətirən götürür, əlinə gedir. Bu gedəndən sonra deyirlər ki, çox hörmətli Mövlana. O xəbər gətirən adam yalan danışırdı. Yalan danışırdı. Niyə kürkünü verdin ona? Mövlana bilirdi ki, yalan danışır. Axı, övliyə idi. Hiss edirdi. Onu deyirəm. Mən bilirdim, yalan danışır. Sadəcə olaraq, dostumun haqqında xoş xəbər gətirdiyinə görə kürkümü verirdim. Doğru xəbər gətirsəydi, çıxardıb ürəyimi verərdim. Çıxardıb ürəyimi verərdim. Güzəl şeylə qulaq asmaq edin. Var olsun, yaxşı dostlarım. Dost görmüşəm, qucaqlaşıb, ağlaşıblar dərd üstündə. Dost görmüşəm, şeşbeş atıb, dalaşıblar nərd üstündə. Əzizim dostum olsun, dost ol ki, dostum olsun. Allah dostunu dost tut, Allah ki, dostun olsun. Əzizlərim, gəlin bu həyatın qədrini bilək. Bir-birimizə arxa olaq, dayaq olaq. Sevək, sevilək və Allah taladan belə xoş günlər diləyək. Dostları unutmayaq, var olsun yaxşı dostlar. Həyat sənlə şirinsən. Kim sənlə doydu getdi, gedənlər öz qəlbini dünyada qoydu getdi. Səndən doymaq olarmı? Çoxun azından şirin, həyat qışından şirin, həyat yazından şirin, həyat sevincin qədər kədərin də şirindir. Səni mənalandıran o çəkin-çəklərindir. Səndən doymaq olarmı? Həyat sənlə şirinsən, sən həyatın qədrini yalnız bilənlərinsən, yalnız bilənlərinsən. Var olsun bütün dostlarımız. Salam, salam hər vaxtı əziz dostlar, əziz qardaşlar. Məndən qardaşlarım bir dost haqqında şiir istəmişdim. Zatımı deməyə ehtiyac yoxdur. Maddi dostlara aid nənə yaxşı şiirdə inşallah atarsan bizim vaxt çatmıza. Bir qarışmayan Allah sizlə problem yoxdur. Təki sən isən, təki vətən sağ olsun, Allah amanlı olun. Şiiri adı belədir, gəlin itirməyək dostlar qardaş. Gəlin itirməyək dostlar qardaş. Onsuz da çox azdır yaxşı dost yoldaş. Ömür qalasından bir kərpiz bir daş qoparır, aparır hər saat, hər il. Bizim dost itirən vaxtımız deyil. Bizim dost itirən vaxtımız deyil. Bir könül həmdəmi tapana qədər can evi illərlə olur dərbədər. Mal dövlət dünyaya gəlib də gedər. Mal dövlət dünyaya gəlib də gedər. Hər şeyə göz yum, dosta sal meyil.
Hər kimə göz yum, dosta sal meyin. Bizim dost itirən vaxtımız deyil. Bizim dost itirən vaxtımız deyil. Tutmursa xasiyyət, tutmursa ürək. Tutmursa xasiyyət, tutmursa ürək. Havayı buzdadır, kəsməyən çörək. Dostun hər cövrünə qartlaşaq gərək. Olaq yaxşısına, pisinə qayil. Olaq yaxşısına, pisinə qayil. Bizim dost itirən vaxtımız deyil. Bizim dost itirən vaxtımız deyil. Dünyanı tutub ha qalan deyilik. Dünyanı ha tutub ha qalan deyilik. Əbədi məskən də salan deyilik. Ömrü bir də satın alan deyilik. Ömrü bir də satın alan deyilik. Dostluqda hər anın qiymətini bil. Bizim dost itirən vaxtımız deyil. Bizim dost itirən vaxtımız deyil. Onsuz da qısadır, dönüşdür ömür. Tale biz deyəni həmişə demir. Ay dost, ay dost, biz nə daşıq, nə də ki dəmir. Əsl dost yolunda iki qat əyil. Əsl dost yolunda iki qat əyil. Bizim dost itirən vaxtımız deyil. Canını istəsə dosta qurbandır. Canını istəsə dosta qurbandır. Dərdinə dəva bul, ona dərmandır. Dost sənə çor desə, sən ona candır. Düşməni dost edir, xoşuz şirindir. Bizim dost itirən vaxtımız deyil. Dostlar, bərk ayaqda dosta oldayaq. Bərk ayaqda dosta oldayaq. Dostluğu müqəddəs bir nimət sayaq. Fitnə fəsadlara məhəl qoymayaq. Çəşək xəbislərin gözlərinə min. Bizim dost itirən vaxtımız deyil. Bizim dost itirən vaxtımız deyil. Allah Taala bütün dostları qorusun. Allah Taala sağ salamasın. Bu dünya fanidir. Nə qədər gec döyürcəm dostumuzun möhkəmi ilə.